Поэтому у вас есть дипломаты, которые могут говорить по-другому. Rusiya müharibəyə dair məsələlərini Ukrayna ilə yox, Amerika Birləşmiş Ştatları və NATO ilə həll etməlidir. Qərb müharibəyə hazırdır, amma müharibə edə bilmir. Onlar qorxurlar. Rusiya da müharibə etmək istəmir, amma rahatlıqla edə bilər. Bu sözləri Rusiyalı siyasətçi Vladimir Jirinovski deyib. Qərbin anlaması lazımdır. Rusiya döyüşə hazırdır. Biz bunu bəyan etsək, onlar qorxacaq, geri çəkiləcək. Çünki onlar doymuş, bəslənmişlər, firavan həyata öyrəşiblər. Və birdən-birə müharibə. Rusiyalı diplomatlar ayağa durub demədilər ki, müharibəyə nə vaxt başlayırıq? Bunu deyən kimi onlar qorxacaq. Bugünlərdə dünyanın taliyi həll olur. Müharibə yaxud sülh, ya Rusiya fövqəli dövlət olacaq, ya da bizi 50 il tapdalayacaqlar. Kremlin qərargahlarında buna dair plan hazırdır. Orada nə edəcəklərini bilirlər deyə Jirinovski qeyd edib. Ni Amerika, ni Kitay, ni NATO. İli nas budut taptat ещё 50 lir. Будут топтать. Не будет войны, согласен, но будут топтать, оскорблять. Стрелять будут по Донбассу. Признаем республики, все равно будут стрелять. Это не решение. Поэтому какое решение в наших штабах знают. Вот то главное решение и принимайте. И для этого есть все основания.